Bir müddət əvvəl xalq artisti Rasim Balayev əməkdar artist Elza Seyidcahanın şeirlərini tənqid etmişdi. Axşamazın məlumatına görə Elza Seyidcahan Rasim Balayevin sözlərinə münasibət bildirib. İfaçı ən yaxşısı verilişində Rasim Balayevə şeir yazacağını deyib. Rasim Balayev Nəsimi rolunda çəkilib. Bu o demək deyil ki, o Nəsimidir. Sənətkarımızdır, aktyorumuzdur. Nəsimiyə aşıqlığından deyir yaqın. Amma o mənə deyə bilməz ki, şeir yazma. Tələsməyək böyüklərə cavab verməyə. Yaşlı sənətkarımız səbirsiz olur, nəsə deyir. Anam dedi nəsə deyəndə susuram. Nə olsun əməkdar artistəm, məni böyüdüb, nə desə, döysə də susuram. Onların dilindən söz tutub aldatmağa çalışırlar. Ömrünün şərəfli çağında onlara belə etməyək. Rasim Balayev bundan sonra da nəsə desə ona cavab verməyəcəm, amma ona şeir yazacam. Qeyd edək ki, Rasim Balayev Seyidcahan ünvanına Elza Seyidcahan şeir yazır. Buna bir deyən yoxdur ki, işinlə məşğul ol, sən şair deyilsən, televiziyanın rəhbəri, verilişin rejissoru yoxdur. Niyə demir ki, bacım, qızım, gəlinim, bu şeirlər efirlik deyil. Çıxım ağzıma gələni danışım. Olmaz axı, bu efirdir. Sən bu efirlə hər evə girirsən. Zövqlər korlanıb sözlərini demişdi.